Bura gelindi, oraya yaşadı, orada yaşayalım. Burada yaşamağa gelmişiz, yaşamağa. Tamam böyle. Gel, at oraya, at o. Sezmiş ama. Ne yaşayacağım burada pazar günüdür. Her prezident gelende koy məruzə eləsinler ki prezidentə vətəndaşım bu vəziyyətdədir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Burada mənim qohumlarım hamısı müharibə veteranı, şəhid ailəsi gəlib rayondan, Qazaxdan bura. Qazaxda vəziyyət o cürünə oradan əziyyət çəkib gəliblər bura. Haqqımızı bərpa eləyə bilmirik, qardaş. Qoy ölkə başçısı baxsın ki, bunun vətəndaşlarını nə günə salıblar. Üç qardaş kirayələrdə qalmış. Baba, üç uşağımla baba burada yaşayalım. Çünkü ayın 5-də kirayədən çıxmalıyam. General Kamran Əliyev, Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin bir nömrəli adamı aziz qalıb Hacı İbrahimin əlində. Baş prokuror Zakir Qaralov aziz qalıb Hacı İbrahimin əlində. Ali Məhkəmənin sədri Ramiz Rızayev bir vasitə ona himayəli eləyir, nehrəmli olduğuna görə. Neynəməliyik? Biz yaşamayaq da onda. Evimi qaytarsın, Hacı İbrahim özündə ya oğlunda kişilik, məhdlik varsa gəlsin mənim evimi qaytarsın, üç körpə evladımı evinə yığım. Bilim ki, başlarının üstündə qan var, nakişidir gedməyən cəfə bölgəsinə. Mən üç dəfə prezident aparatında olmuşam. Lakin adı olub, mənə güya qəbul eləyəcək Fuad Ələsgərov, böyük müxtərlə gəlirəm, Fuad Ələsgərovun yerinə Həsən Bağırov mənə qəbul eləyir. Həsən Bağırov kimdir ki, Hacı İbrahimə bir sözlüsü? Fuad Ələsgərov qəbul eləsin, mənə ölkə başçısı qəbul eləsin. Mən bir Mədura qoşuluram ki, çünki onu körpəlikdən tanıyıram. O mənim oğlum Əli Rıza ilə orta məktəb oxuyub. Mən bununla körpəyikən belə məktəb qarşısında, meydançalarda oynayan görmüşəm. Düz dürüst bir uşaqdır. 6 il öz xəstə atasına baxıb yataqda. Yəni demək istəyirəm ki, mən Hacı İbrahimi haqq yola çağırmaq istəyirəm. Adı Hacı, adı İbrahim. Heç yalaşar mı sən bu yetimin pulunu yemisən? Allah Taala sənə insaf versin, sənin kimilərə insaf versin. Bu o balanın o haqqını qaytarsın, o körpələrin haqqını qaytarsın. Bu gün hansı adanın açılışını prezidentlə orada bir yerdədir. Balıq deyir başından iləyən, kimi təntənəli surətdə təbrik eləyir bizim Ali Komandan? Kimi yetimin pulunu, haqqını yeməklə? Nə üçün belə eləyirsiniz siz? Siz əgər biz hamımız gəlsək, sizin kimi hərəkət eləsək, fırıldaqçılıqla, quldurluqla məşğul olsaq, onda bizim vətənimiz nə olar, ölkəmiz nə olar, xalqımız nə olar? Xahiş eləyirəm, hamınızı səsləyirəm doğru yola. Ona qoy, qoy tənə vursunlar, ona qoy töhmət vursunlar, adına layiq. Onun adı Hacıdır, İbrahimdir, qoy ona layiq olsun. Qoy doğru yola gəlsin, bu yetimin pulunu versin. Mən utanıram ona Hacı deməyə. Mən ona utanıram ki, Peyğəmbər İbrahimin adını deməyə. Hacı İbrahimi doğru yola yönətsinlər, onu haqq yola döndərsinlər, bu yetimin pulunu versin. Vətən torpağı toxunulmazdır. Mülkiyyət toxunulmazdır, kişinin arvadı toxunulmazdır. Hamısını gəb, insana camatın evinə gibi arvadını alacaqlar əlindən. Mülkiyyəti alıblar, torpağı alıblar, 20% nəyimiz qalıb ki? Hacı İbrahim kimi fırıldaqçılar qalıb, Leyla Yunusu həbs eləyirlər. Ar olsun sizə, Leyla Yunusu azadlıq. Hacı İbrahim bu yetimlərin pulu qaytarsın. Belə şey olar, hər bir vəzifə də işləyən öz vəzifəni istifadə eləyərək, yetim pulunu yesə, xalqın pulunu yesə, onda biz kimə güvənək, kim necə yaşayırıq bu? Gəlin siz hamı, bütün dünyadan səs alırıq. Hacı İbrahim'a deyək ki, bu yetimlərin pulu qaytarsın. Belə şey olar, qocalıb və gözümün qabağında qocalıb. Halbuki mən bu uşağın belə yeni yetimə vaxtını görmüşəm. Orta məktəb oxuyum Əli Rıza ilə. Hacı İbrahimdən xahiş eləyirik. Bir adına layiq olsun. Qoy onun pulunu qaytarsın. Mən sona qədər mübarizəmi aparacağım. Azərbaycanda. Və axıra kimi də haqqımı bərpa eləyəcəm. Həyatım təhlükədədir. Mənim başıma bir hadisə gəlsə, şəxsən Hacı İbrahimdən bilir. Çünki mühafizəçisi məni ölümlə də hədəliyib, bandaxta ilə tutdurmaqla da hədəliyib. Allahsız olmuşsunuz, Allahsızsınız. Allahdan qorxmaq lazımdır. Gün gələcək ki, ey Hacı İbrahim, sən Allaha can verəcəksən. Necə o canı verəcəksən?
Necə o canı verəcəksən qurban, yetimin pulu yeyirsən? Necə verərsən o canı? Allah bəlanı versin səni. Allahümə ləən, Allah məhlət eləsin sizə. Kim ki xalqın pulunu yiyəcək? Allahümə ləən. Biz burada qalacağıq, yəni biləsiniz. Əgər polis təzyiqi olmasa, yəni Hacı İbrahim polisə, prokurora əmr eləyən adamdır. Mən bu gecə burada uşaqlarımla, övladlarımla burada gecələyəcəm. Ki səhər prezident aparatında iş günü olanda şəxsən mənim prezident olmasa Fuad Ələsgərovun özü qəbul eləsin. Həsən Bağırov bu ilə bazardır. Adın qoyurlar Fuad Ələsgərov, amma gəl ki Həsən Bağırov qəbul eləyir, o da mənə qane eləmir. Çünki nə baş prokuror, nə korrupsiyanın generalı bu adamdan bazardır. Ben Eşət Məmmədovun hüquqlarını mən müdafiə edirəm, hüquq müdafiəçisi və bu günlərim onun bu etdiyi aksiya Hacı İbrahim'in 100 milyardlarla dəyərində demək o Xəzər dənizində asılışı ilə əlaqədardır. Mən elə gəlir ki, bu 100 milyardlarla biz nəinki Qarabağı, hətta əzəli torpaq Ermənistanı da ala bilərdik. Düzdür, bu günlərim demək bu günlərim ölkədə müharibə gedir, amma buna baxmayaraq hesab edirəm ki, demək tam hüquqlar pozulmuşdur. Sözsüz ki, bütün bunları nəzərə alaraq bilməlidirlər ki, yəni Azərbaycanda insan haqları pozulur, insan haqlarının qorunması üçün ölkə prezidenti işə müdaxilə etməlidir. Sağ olun, Elçad aparırlar. Verən boşaq buranı. Boşaq. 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 Telefonunu yaz. Telefonunu yaz. Telefonunu yaz. Ben burada kalacağım. Haksız vermiyorum. Ne diyorsun ha? Sen ne diyorsun? Ben sana başvuru sorayım. Başvuru sorayım. Ha sen sen. Milyar verim. Her şey. Her şey. Heç söz eləyəm mən. Buranı. Boşaldın buranı da bak. Ya, sen uşaqların yaxşı yerdə yaşamalı, mən belə yaşamalı. Bağlama, yaxşı, doğru. Boşaldım buranı. Boşaldım buranı da var. Müslüman diyor. Çek boşalt diyorum sana. Hadi ben yapmak. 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 Hadi ben götür apar dedim. Kalamazsan burada. Kalamazsan burada. Götür apar dedim. Bu yok, hep bu nedir? Götür aparım burada dedim. Bırak buranı. Bırak buranı. Gör hadi. Kesin burada. İşte cevap tabi. Aşağılığa kaçış. Evet aldım buranı. Gezmeye yerim yok da gelmişsin. 402 aile kaldı. Hara gezmek? Allah o İbrahim'in belasını versin. Onun tarafını tutanlarını da. Deyirəm da. Müslümana yaraşmaz pis niyetle. Pisliği eləmə. Ama Müslümandır. İbrahim'in ne demişsin? Boş oldu. Elimizde senedimiz evimizi niye vermiyorlar? Arda kalak biz. Şerefsizler. Vallahi özüm bu da kimdir? Boşalt deyirəm, uzatma. Uzatma dedim sənə. Kes. Belə baxma mənə, dava gülən gülə. Nə gülə dedim sənə? Sən şərrəmək istilə, bilmirsən bunların vəziyyəti. Şərrəmək istilə, bilmirsən. Ki? Axır qapıdan bura gələn. Valla sən axıra qədər. Bura bizim dövlətimizdir, mənim də hüquqlarım var, axıra kimi də hüququmu tələb eləyəcəm. Naxçıvanlıdır, milyarderdir, mənə dəxli yoxdur, qardaşı nazirdir, hamı baş əyir olur. Axıra kimi də hüququmu tələb eləyəcəm.
Ölüm mən hədəliyim. Sənin nazirin nəyə görə bu günə kimi maraqlanmayıb? Ay mayor. Cənab mayor. Ramil Yusubova minlə şikayət yazmışam ki, Aziz İbrahimin mühafizəsi mənə ölümlə hədəliyib. Niyə maraqlanmayıb nazirin? Allah maraqlanacaq. 3 ildir. Öldürməlidir məni. Ya bantizi mən tuturmalı. Boşaldı. Ömər idmançıdır ya, ağlamışsın. Ne olsun? Əgər Ramil Yusubovun adamları, işçiləri mən burdan çıxartmasa, zor güdünə, mən burada gecələyəcəm və sübut eləyəcəm ki, bu mənim haqqımdır. Bunlar şantajla, pulla, mətbuatla, satın aldıqları mətbuatla adamın üstünə gəlir. Qardaş, mənim qalmağa yerim yoxdur, bilmirsən, mən 3 rayonda kiraya qalmışam. Neyləməliyəm mən? Götürsün, aparsın, zorla aparır, körbəyə laf yaxşı, qoy aparsın, belə gedin. Niye yoldan aparırım? Reyden bir de koymuş şehri bulmuş. Ama o döşeyi ben getirmişim, onu ben götürürüm. Onu benim emlakımdır. Hazır Kuran'ın da üstü. Bir 10 dakika danıştık, götürürüz, götürürüz, neler geçtim. Benim maşınımda götürürsünüz, götürün, koy çeksinler, siz aparın. Benim emlakımdır o. Sen onu ne zapara bilersin? Benim mülkiyetimdir. Kalan 3 tane döşeyim kalır, 2 tane de balışır. Onu da siz aparın. Hamımız gəyib rahat evimizdə, işimizdə yatırsınız. Evimi əlimdən alıblar. 21-ci əsrdə demokratik ölkə, müsəlman ölkəsində hazır evimi əlimdən alıb. Daxili İşlər Naziri susur, baş prokuror susur, korrupsiya generalı susur, məhkəmələr də sifariş yerinə yetirir. Məktəb başlayır, mən uşaqlarıma kitab ala bilmirəm. Dəftər, paltar alamıram. Bəli, siz özünüz də oradaydınız, gördünüz ki, polislər mənim körpə övladlarımın yanında, mənim əlimi qolumu tutaraq, əllərimdən, ayaqlarımdan qurbanlıq qoyun kimi tutaraq aparırlar və maşına minəndə mənə təhqir etdilər, hətta gözümün altını da vırıb göyərdiblər. Yəni, mən bu barədə indi ekspertizaya gedib oradan rəy alacağım ki, mənə burada təziklər olur. İçəridə mənə dinlədilər və mən baş prokuror Zakir Qaralovun, korrupsiyanın generalı Kamran Əliyevin və Ali Məhkəmənin sədrinin, Ramiz Rızayevin bu adamla bacarmadığım dediyim. Onların hamısını mən haqlı saydırım. Lakin 3 ilə yaxındır ki, mən kirayədə qaldığımı dedim. Və onların sözü mənə oldu ki, Allah sənə köməkli olsun. Yəni, bunlar da bacarası bir işdir. Amma mən sona qədər mübarizəmi aparım, inşallah Hacı İbrahimdən öz haqqımı alacaq.